dua var o duanı bilirsiniz də sopatam ilidir səjcələrdə və vaqtda vakit be ilə səhəllə iblisin bağırı çap deyər. Olan bir nədir? Səcdədir. Ki mən səjə eləmədim. Ruku eləmədim. Am bu insan səjcə uzadır. Ona azmağa çalışar. Deyir çalışın səjcənə xüsusən də namazın sonuncu səcasını uzadın. Şikirlər dinlə orada. Peyğəmbər də öyrənək namazdır bəzisi aşın torpağa qoymaqla götmə biridir. İndi dimdi vurur toyuq yerə, dimdin e, vuran ki, götürüb yerə qidasını yeyir. Bu namaz deyil ki. Namaz insan çəkindirib səmerələrdən namaz. Hər namaz, hər qılmaq namaz sayılmır. Uyanda mən paylaşmışam da qrupda, yazmışam. Bir yanda Allah deyir ki, vay uzus namazlıq olanlara. Bir anda iki namaz qılmaqlıq insan çəkinibsə səmməllərdən. İki dənə əks sahibdir bu. Deməli namazım namaz olsa, mən çəkindirəbsəməllərdən. Namazım nə namaz deyil? Çünki namaza qədər mən günah edirəm. Namaza qədər bəylədim ki, boş-boş danışıram. Bil, baxın, düşüncəmiz və bizim dilimiz bizim evimizi yığır. Yaxşı düşün. Susan eləməy heç bir khas varəsində. Kimsənin sübutu yoxdur. Bəlkə məsələn bəlkə nədir? Dəqiq bilirsən? Yox. Sus da, sən sus. Susmasan çox arı dağılır. Və səndənə xanım gəlib onun evinə. Xanım əridədir. Qoşu da ki, niyə gəldi? Bidir ki, bəlkə ərinə söhbət olub. Bu bəlkədir. O burda ki, hə, söhbət olub. Bilirsən, cehizlərini gətirib, bilirsən, başqa məsələdir bəlkə başqa məsələdir. Başqa məsələ o bolsə qorxu dəqiq deyəcək. Heç bir deyil. Məsələn, əgər gedib başqa bir ölkəyə on günlüyünə gedəcək. Da gəlmən teşqalı qorxuram, gəl anasına indi qalım. qalım. Bula artıb gəlib oşaltdılar, cehizini gətirtdirlər, məclən qruplar. Çəki halal eləmirəm, nə ola sən sənin halın? Sə hal eləmirəm. Sonra əgər əri ilə söhbətdə. Bu söhbətdə hardan da qorxu çıxarır. Baxın, biz nə rahat ürəci. Və ya da qadın əş-şəmətə əri barəsində. Üsən bax sənin dilin aləmin məhveri. Ən azını ortaya düşüb hatır. Bə bu da deyi ki, mən sə hal eləmirəm. Nə get. Namaz necəsən? Gül, şeytan, heç bir şey yoxdur. Sün, Allaha sən Allaha qarısan mənəfətli olmur, nə də mənəfət. Allahı tanı. Allah sənə deyir, deyil dilini saxla. Sən Allahın əmrinə boyun əyməmsənsə, deməli onu tanımamısan. Və sallam. Həyil dur. O dedim, sonuncu səhirdə belə dualar çoxdur, bilirsiniz. Mən birindim: "İlahi, əna abduka zəəiful zəlilul hakirul miskinul mustaqin." Bu dələr əzizlərimiz namazlar. Çox dualar. Biri budur, təşəhhüddə. "İlahi, əna man abduka." Mən, mən sənin bir bəndənəm ki. "Əz-zəəif, zəəfəm." əz-zəlil zəlilə xaram sənin qarşında cəmat yox ha sən qarşı utanıram mən xaram əl-həqir alçalmışam təhqir olunmuş özümü bilirəm sən mənə böyük dəyər vermişdin mən günahımın sayəsində özüm alçaldım gözündən düşdüm sənin əl-miskin miskin də dilənçi fakir əl-mustəkin yəni Təvazö çatır. Yazıb gündəyəm. Mən belə bir bəndiyəm sənin qarşında. Mə yazığın gəlsin. Hürrün tövbəsi dedi də, onu hara apardı? İblisi bura hara apardı? Yəni biz, eee, fəxiləməyə bir hədis deyim mən. Burada düşlük yox, burada düş zehni məbburda yoxdur. Hədisi budur ki, belə bir vaxtda vaxt Alsiz kul sidabelem var Allah da idiz peygambərə. Dedi ki: "Be Şiril, Muzdəbin və Ənzri Sıddiqin. Günahkarlara müjdə ver. Salih insanları qorxut." Dür Allah axı bu günahkarsa, mən onu qorxudum da, cəhənnəmlə. Ona mən müjdə verim. Və ki yaxşəmə sahibim, mən ona müjdə verin." Dedi yo. Günah çara, müjdəbəki namid olmasın. Töbə qapısı var. Daha eləməsə, mən başlayacağam öz haqqımı. Oç əməli var, namazı var, orucu var, xum, zəkat, məşə, kəvla, ərbəin, ehsanlar falan, gecə namazları, Quran oxuyurlar, elimlidirlər və s. Əməlləri də var, salih əməlləri var. Olduğunçu lovğalanmasınlar ha. Minnət qoymasınlar ha. Hamız azıqlar. Neçə hektar taxıl sahəm var, əzizim, özü əziz insan. Allah Şahımıza iman çamilləsin. Bir dən çiblit bəs, hamısı yançı olacaq. Axın qron oxuyun, əvvəl axura kimi. Orda 2 dənə şey yaxşıdır sizə. Ümumi hər cəhətdən, bu cəhətdən də iki məsələ. Nə təmiz qorxu, nə təmiz ümid. Təmiz qorxu olsa, sən işte, mənim üçün cəhənnəmdir. Mənnə namaz qılm. Qılmayacaqsan. Təmiz ümid var olsanda rahat olacaqsan ki i̇şte, də mənim də namazlarım var də. Mən dedim ki, falan ki sən namaz qılmasa mən namaz qılam. O nə idi? Sən hicabsız, mən hicablıyam. Sən Allah səyin cəhənnəmdir. Yox. Belmi olmaz, necə olacaq kim axirə. Bizim ustamız vardı. Ayətullah idi. Allahın rəzəməsin yaşayır. O tələb edə bilər. Həmişə bu duanı eləyim. Allahumme cəal awaqib umuruna xeyra. Allah bizim aqibətimizi xeyirli elə. Neçə il? Bəli, Ənba ora var, Ərəs surəsində, Həşr surəsində, Bəlsisaq, 2 əfəcəs, 22 surədə var. Bu adam kəfərd də e, ism-i əzəmə bir hərfi bilərdi. Zərafət deyil e, bu, ism-i əzəm. Əzəmətdə o kodlardan bilirdi. Elə insan idi. Ağzlıdı. Axırında getdi, özün məhv Hamı oldu. Hamısı dünyada məhv oldu o bu dünyasında. O anda hər bir dünyanın bədbəxti. Oca biz loğalanmaq, ayıbiz belə, ayıbiz belə. Əmə oğlan namaz qırmırsan, sən mən sən evə gəlməyəcəm. Həmin qızı yıçat bilmirsən. Sənə mən ki qutardım, yox? Sən getməlisən. Həkim xəssə altır ki, bunun yarası var. Əvvəl onun yarası müalicə edilmir. Yarası ətrafını təmizləyir. Gələrsən o dostun əm oğlunun ətrafını təmizləyəsən. Nu Peyramər 4 oğlu övladı var idi. 4-cü oğlu Kahan oldu, kafir. Niyə? Hamı sam yafəs, çi bu 3 nəfər iliş dillərin müxtəlifliyi, iliş rənglərin müxtəlifliyi bunlardan başlayıb yaxşı insan oldular amma dördüncü o kənan yox, çünki bunun əhdafı pis idi. Pis insanlarla oturdur deyə kafir oldu. Əvvəlsən o baxasan ki, sənin bu e, qohumun niyədir bu düşüncədədir? Onun ətrafını təmizləyəcəksən, sonra özün. Sənə demək, gələssən, gələcərsən, qəbul olmuraq, hə, qəbul olmarda. Hə. Xoş davranışla. Və xəloruq ki, yo, bu daha Saqqal saqamısan, dün saqqalın yox idi də. Sən də dün hicabın yox idi də. Sən bu gün o bir mümkün bir hal sonra görsən. Yəni öümüzümüz öyünəy, adam var, yaraşır. Necə məşəddə olmasın? 10, onu mən 15 il məşəddə olmuşam. Bu nədir? Yarışdı bu. Göstərib özün sən kiməsə, bu nədir? Bəndəçilikdir bu. 11-ci Amruz Ribati əsasən daha çox bu deyirlər ki, həcmət həcd olmur. 11-ci İmamı, 11-ci İmamımız. Həcdə olmuyor. Bu öyüməl də ölümüdür. Nə ilə öyünsən? Ən azı unutmamalıq var idi. Biz gedirik öünür məşədlə, nədim, düz yaha hamı bizim müqəddəs yerimizdir, zəhlə. Amma nə öyrənirsən? Belə. Sonra gəldik burda əzizlər. Bəzən Bələz, anmaq özümüzəildi, ya özümüzə aiddidir. Yəni Bəsəm biz ilə tağ varılmaz ki, qohumlar bizə nifrət edirlər. Şəbu da dində bu nədir bu necə nə də namaz? Əvvəl qolasın yaxşı insan edimi. İndi gələn həm acılısın. Niyə? Ha bun hicab yoxdur deyir. Başa sal bunu mehriban danışbur ona. Xoş danış. Badam bəzən elə mühiddə böyüyür ki, mən görmüşəm tələbə ola b məndə. Nar kaman ailədən çıxıb ortaya, nar kaman ailədən. Yəni bilməzsən onu Ya sən bir də günə alsan, yox, bəlkə sən də orada olsadın, gəlməz eşdinə. Am adam gəldi. Bunla xoşcağamuram. Bu adam hələ yerindədir psixologiyası. Belə, gələk İmam Sadiqdən soruşdular ubudiyyətin həqiqəti mənasında. Nə mən dedim mən? Ubudiyyətin həqiqəti. Nə demədi bu? Yəni bəndəçiliyin həqiqəti nədir? Mə'm sayır, deyir bəndəçiliyin həqiqəti üç şeydir. Yəni Həqiqətən də sən bəndəliyə layımsan, layiq deyilsən və yox da həqiqi bəndə tituluna, o pilləyə malik olmaq sənsə, üç yoldur. İmam deyir ki özünü Allahdan bilə. Bu bədən də Allahındır. Mən deyil ki, mənim falan, mənim falan, mən Mən deyirsən, Zuha 11-ci ayəsəsən, mənim demə yerləri var. Rəhçbəqdə var, bəzi bir insan mən deyir. Peyğəmbər deyir, mənəm ilmin şəhəri, Əli onun qapısıdır. Bəzi halda mən deyirsən. Ehtiyaclı halda mənim nə vasallatdandır. Elmimdir, Allah qoyubdur, mən bilmirəm ki. E, e, pulum da hamısı, bu bir. Deməli özünün nəyə vasallatdan bilə, özündən bilmək. İkinci İnafən mal verir, hədiyyə verir. Deyir ki, bu Allahın malıdır. Allahın malını sənə verirəm. Öz mənimdir ki bu. Allahın da sənə verirəm. Allah mənə verir ki, bunu sənə verim. 3-cü biri söz deyir, ha, məsələn məsləhət verir, hər hansı məsələdir ki, bunu e, Allahdan mən sadırəm. Bu mən hardan bilirəm? Bunu ondan bilirəm də. Allahım mən sözün sədrarı, yoxsa mən çiləm ki, bizdə var bəzi şəxsiyyətpərəst o dindarlar İmamın dediyi hədisini hər hansı bir minbər əhli minbərdə deyəndə və ya da müəllim, ilahətçi müəllim dəhsə deyir. İmamın hədisi olduğu haldır ki, falan kəs ustad, falan kəs müəllim burduğu kimi. Amma müəllim kimdir? İmam deyir bunu. Hər dəsiqan adından xatırlarlar. Yazla şəxsin adını. Bu bədbaxtlıqdır Artur. Bu imama al çatmalıdır. Niyə deyirsə budur mən Hüseyn, budur mən Bağır, deyirsə bunu falan kəsdi, falan kəs kimdir? Bura Allah deyib. Dir özün ki bilməsin. Özün ki bilsə, vermək kasıbı olmalı, ona ağrı gələcək. Allahım bilsin ki, verə buna asan gəlsin özünü Allahım bilsin ki, sırf onun başında müəmmel çətinlik gələndə, müşkillər, problemlər, bəlalar ona dözə bilsin. Həyatın toyğu ölüb namaz açır. Namaz qıdım amma nə? Tüşmədi. Balalar niyə toyğu öldü? Sənə bu günahın var idi. Allah toğla çıxır da bunu. Toğda bu da onun da bir ömrü var da, ölməydi o da. da. Yaşamalıdı ki o. Namaz qıldım, məsələn, nə bilim, yıxıldım, ayağım qədirdi. Ya nə dedim, üzüm tızıldı. Telefonum sım idi. Və adla mən də sizə danışım sizə. Nəm telefon dibadzlıq, telefon mən telefon çünki görünən telefon da xəstəlidir. Cızılır. Baxsan ki, adam dəli olur. Telefon tızılarda, təkərlə maşın partlayır, dəli olub. Təkər bu istifadə olun bir şeydir də hə, bu. Partama aldı, da sım aldı da, əzməldə, görəlməldə, persin qo yerinə. Bunu dəydilib özünə. Şəhldir Allaha bu. Məndə ciddi yox. Vaxtım 8 dəqiqə. Çatdırmaq inanmıram. İndən deyim. Qarış gəldifə. Bunlar dediklərim bu. Bəndətçiliyi, nə demə aməllər. Təqvə nərdvanınınun. Bəde Heyvəra gedən yolun, təqvəra gedən pilləkənin birinci pilləsidir. Bəndətçilik və çamal nəyə bağlıdır? Biz strip bəndətçiliyin yolun bilər, kamil insan ola. Nə etməliyik? Diri bunun yolu bağlıdır mərifətə. Mərifət nədir? Gənək Allah barəsində sən dəqiq məlumatı malik olsan. Dinamə hər tərəfli. Çünki elimin çatmır. Dəqiq məlumata sağ olasan. E, bu da sən nə bilim işin alınmayanda Allah barəsində əş, Allah da belə bu şikayət dartır. Demənsə Allahı yaxşı tanımırsan. Ki belə şikayət edirsən. Allah belə məsəl gülüb. Bəzi insan düşün işin üstünə Allah niyə Alınmır, nə alınmır, nə alınmır filan, kəs filan, kəs belə oldu. Allah məhsəb iki ind alınmasın da. İndi alınsa ziyan sənə. Və ya da alınsa, sən bu gün olasan bədbəxt. Hələ məhsəb də deyil də bu məsələ. Keçə üstündən illər iş alınmıb axı. Sən hə, yaxşı ki o iş vaxt alınmır. Allah səhər çox şükür. Bəs vaxtında şərhətildim də. Məhsəb də alınacaq. Məsədə yalanmayacaq. Özümüzü öldürürük biz. Yaqub peyğəmbər 40 il axındı, düşü 100dən ayrı. Nə dedi? Sabrun cəmil, təfsix edənlər. Dem bir az səbir eləyəcəm. Baxın ayəyə. Dem bir səbir edəcəyəm deyir nə? Cəmil səbir eləyəcəm. Adamı dözür, amma gilə ilə eləyir. Alavandı dözür, amma gilə eləmir. O cəmil səbir edir. Ümmətlə insan vaxtımız aut dege. Heftimiram, İnşallah gəlmədiyin danışardı. Da. Çünki bəndəm yoxsa qəşəy idi. Hələ o aynin b d-nin mənası qaldı gələn ifə. Bu da deyim, qutarağa gələn ifə biz gələn 6 e, baza günlərə biz bunun arını danışırıq. Da. Çünki e, bənzələməyəsi uzundu da. Bu peyğəmbər bu yollara keçib olub o meyracda Allah mənsə qısaca -qısa sadə və bildiyim qədər deyirəm ha. İndi gör alim nə qədər izah edə bilirlər. Hətta burada alim izahı da var. Qəşəng şey, bax. İzaha burada alim o çatmayacaq, uşaq qalı gəlinəfə. Bu din u balaca səhfəni, balaca yeri. Ümumiyyətlə insan gəlsin, düşünsün, Allah onu e, nə üçün yaratmışdır. Hədisim endim bitirək. Allah Qur'u-Kərim Hədisi-Qudsi də bunlar hamısının mənbəəsi var, əzizlər. Mən bu mənbəsinə qeyd edim bəhral anvar səhifə 84-də. Allah qeyd eləyir ki, mən bir dəran qızıl xəzinə idim. Fa ahbabtu an a'rafa. Mən istədim məhəbbətim oldu, istədim ki, sevdim ki, mən tanınam. Fa xalaqtu l-hallika. Yaradım bu çünlü çəhəni. Li kayi a'rafa. Ta ki mən tanınım. Bəzi düşünür ki, belə şey var yəni təfsirlərdə. Allah gözünü tanıtdırmaq istə. Sən düşündüyün kimi deyil o. Allah sənə əzizdir, şətir adır. Bunu sənin üçün edir. Yaradıcı ki, onu tanıysan və onu tanımağlı nəticəsində gedərsən cənnətə. Əsas istəyi sənin kamil bəndə olmaqdı və sən bir gözəl digar cənnətə verməli idi. Məsələn Günəşin ehtiyacı var nuruna? Yox, bəs nə üçün nuru? Bizim üçün. Biz güya Allahı haqqını tanımasa da, tanımasa da Allahın Allahlığının, Allahlıq azalacaq. Allahın Allahlığını, Allahlıq çoxalacaq. Töksən bir stəkan su okeana, okeanın suyu çoxalacaq. Götürsən bir stəkan su okeandan, okeanın suyu azalacaq. Deyir mənasını ki, Bu insanlar məni tanısınlar. O onlar mərifət. Onlar arif, irfan. Tanımaq. Nə qədər tanımaq. Yəni məsələn bəzən deyilir ki, bir nəfərlə məh dostluqla yoldaşlıq, can zəhrdilə, rəfiqədlə filan. Məsələn bir şairdir ki, sən bu nəcür məqam deyə bilərsən? Demə səməd halmamısan. Mən, mən nəcib bir şey deyə bilərəm sənin barında. Şibhənov var mənim barımda, yəni tossu beyaz be de eee ağsır. İndi ansan gözlümü in, bir söz deməsə o barada. İndi sanki falan kəsdir hə. Əli ver mənə, gözüyür getdik. Deyir boşdur. Gözüyüm əli verir, soruşmur hara. Soruşmaq deyil hara. Nəyə? Çünki sən inanır da bu adama. Biki sən buna 파rmıyasam pis yerə. Gözüyüm əli ver gə gedək əsəbədə olmazsan. Dostsu bax bu. Çünki sən onu tanıyırsan. Dost heca bölmə bilirsiz. O da bir xüsusi mövzudur. Quranda dost necədir, filan vəsairə. Lahamısı xüsusi mövzulardır. Hər kəllə xüsusi mövzudur ha. Əzə həqiqətən Quranla qəşəy dəyərlər, sonra əxlaq elmi ilə, kəlam elmi ilə vəsairə. Yəni biz Allaha gələk haqqına tanın, tanı tanıyaq ki, onun barəsində biz yanlış düşüncədə olmayaq ta bəndə ol. Səhk düşündü biki Həsən və bəxşürün və Allahdan barəsində. Hətta belə bir e, hədis var, dərsin sonunda peyğəmbərdən e, deyir ki, tapa biləsəm onun kitabda. Hə, deyir, biz səni əsl haqqına olaraq tanımadıq və biz sənə əsl layiqincə bəndə ola bilmədik. Bu böyükün nədir? Düzdür peyğəmbər bunu bir növ bizim adımızdan özü layiqdir ha. Budur bizim adımızdan. Bu qədər. Bu qədər inşallah mən gəlib danışsam, dərsimizin davamını Allah inşallah bizi həqiqi ariflərdən qərar versin. Allah inşallah bizi həqiqi Allahı haqqına olaraq tanıanlardan və haqqını olaraq abidlərdən ibadət edənlərdən qərar versin ki, Bizis gedə bilmərik Meyraca, amma bir müəyyən miqdarda çəkməsə o, çaməl insanlıq titulunu biz qazana biləcəyik. Amin. Allahumma salli ala Muhammad wa ala Muhammad va jil farajahu.